Salam əziz dostlar və həmkarlar. Bugünkü dərsimiz Exam 7680 Chapter 2 Lesson 2 Mining Virtual Hard Disk Files olacaq. Bu dərsimizdə biz virtual hard disklərin yaradılması barəsində danışacağıq. Windows 7 əməliyyat sistemində verdi faylların Dispart əmrinin köməyi ilə işləməyi öyrənəcəyik. Bundan başqa biz VRD yükləmə faylları barəsində və BCD Edit utiliti haqqında danışacağıq. Bundan başqa biz Vim2 VRD utilitinin köməyi ilə VRD obrazımızı Vim fayldan istifadə edərək yaradılması öyrənəcəyik. Həmçinin də biz Offline Virtual Machine Servicing Tool və VHD diskində olan obrazımızın yeniləcəyik və VDS'in köməyi ilə obrazlarımızı klient kompüterlərə və virtual maşınlara export etməyi və virtual hard diskləri qoşmağı öyrənəcəyik. Bildiyimiz kimi bu mövzuda həm də VHD VDS obrazlarımızın yaradılması haqqındadır. Lakin bu mövzunu mən gələcək dərslərimizi saxlayacağım. Çünki bizə VDS'in üzərində işləmək üçün bizə əvvəlcə Windows Server 2008 lazımdır. Və bundan sonra biz ora VDS'i yükləyib ondan istifadə edərək VDS obrazlarımızı yarada bilərik. Əlbəttə siz hələlik olaraq bununla qısaca olaraq tanış ola bilər. Yəni çətin bir şey orada yoxdur. Yəni ki, nəzəri cəhətdən də bunu baxsaz, yəni hansı əmrlərdən harada istifadə olunur. Baxsaz bunlar kifayət eləyər. Gələcək dərslərimizdə biz ancaq VDS mütləq obrazını yaradacaq və onu deploy etməyi göstərəcəyik. Windows 7-də VHD fayllar virtual disklər yerləşir və ki onlar virtual maşınlara qoşulur. Windows 7-də VHD fayllar. VHD fayllar virtual disklərdə yerləşir ki, onlar virtual maşınlara qoşulur. VHD fayllar Microsoft Data Production Manager, Windows Server System Archive-də və başqa proqramlarda istifadə olunur. Windows 7 Ultimate və Windows 7 Enterprise, Windows VHD disklərlə işləyə bilir. Dispart və Disk Manager bizə VHD disklərinin yaratmağa imkan verir. Bayaq dediyimiz kimi biz Vim obrazlarımızı Windows 7-də VHD diskimizə yazaraq və oradan başqa kompüterlərə kopyalaya bilərik. Windows Boot Manager bizə imkan verir ki, biz obrazımızı VHD diskdən götürək. VHD diskimizi yaratmaq üçün məsələn biz sizə bir misal kimi göstərim. İnterfeysdən bunu edəcəyik. Yəni ki Disk Manager-dan Computer Management ya da Upravlenia. Buradan gəlir Upravlenia diskami ya da Disk Management. Bunun üstünə sağ düyməni basırıq və Создать Virtual Жёсткий Диск yerləşdiyi yeri göstərir əvvəlcə və adını daxil edirik. VHD Сохранить. Və bir də burada 2 dənə yer var. Biri virtualni yəni formatları seçmək lazımdır. Birinci dinamik diski rozmeri, ikincisi fiziki rozmer. Birincidə biz əgər bunu qoysaq, burada demək özü obraz özü lazım olduğu yerə qədər genişlənəcək. Amma burada isə biz
ne kadar yer tutacağını özümüzden tənliyik ve ondan artık yer tutmuyor. Mesela sonra burada koyaq 2 GB, 2 GB koyaq mesela sonra. Ve bunu dinamik skill'ye mesela sonra. Bu da 2 GB'lık bizim yerimiz, diskimiz hazırdır. Evvelce bunu koşaq. Online edək. Seçi. Sonra insert və disk etmək lazımdır. Bundan sonra isə создать пустой том. Disk olacak bizde. Avtomatik format rewind gelir, görürsünüz. Bunu özümüz de verebiliriz. Bu da bizim virtual hard diskimiz hazırdır. Buyurun. Virtual hard diskimiz hazırdır. Bunu biz hem de emir sətrin köməyini edə bilərik. Məsəl üçün sizə göstərim, əvvəlcə gəlib bunu pozaq. Ondan sonra emir sətrini administratorun adı ilə açırıq əvvəlcə. Sonra disk part əmrini daxil edirik. Disk part. Sonra create yaşlı disk file. Gördüyünüz ki, əmri daxil etdik və diskimizin yaranması başlandı. Gördüyünüz kimi VHD diskimiz yarandı. Bundan sonra biz select disk.
gördüğümüz kimi ateş disk dedik ve diskimiz koşuldu. Bundan sonra create partition primer yazırıq. Sonra ad veririz diskimize, harfleri yani. Gör, bize soruşur ki format yeri yok. Format veririz. Ondan sonra yani burada özümüz de formatla da verebilirdi bunu. Özümüz elle şey emir sətri vasitəsilə de format fs ntfs label gördüğünüz kimi VRJ diskimiz NTFS'e format alındı. Bundan sonra biz exit əmrini yığaraq diskbankdan çıxırıq. Əməliyyatımız uğurla başa çatdı. Və biz görək indi C diskində Windows papkasında Windows 7 papkasında My O'da gördüğünüz kimi virtual hard disk buradadır. 19.5 GB həcmində. Burada da göstərir Windows 7. Adını dəyişdik. V hərfi verdik, yəni hamısını göstərir. İndi isə biz əziz həmkarlar biz VHD diskdən yükləməni öyrənəcəyik. Windows 7-nin üstünlüklərindən biri də VHD disklərdən yüklənməsidir. Kompüter VHD diskdən elə yüklənir ki, sanki o hard diskdən yüklənir və bu zaman kompüter öz məhsuldarlığını itirmir, nəinki virtual maşınlar. Bu zaman əməliyyat sisteminin kompüterin bütün qurğularını tanıyır. Bu yol bizə imkan verir ki, biz öz kompüterimizdə bir neçə əməliyyat sistemi yazaq və rahat istifadə edə bilək. VHD diskləri yaratdıqdan sonra biz ora öz kompüterimizin əməliyyat sistemini əlavə etsək, o VHD-dən virtual maşının köməyi ilə də istifadə edə bilərik. İndi biz yaratdığımız VHD diski boot menüyü atmaq üçün aşağıdakıları siz də edin. Demək, əmr sətrini administrat adı ilə açırıq. Bundan sonra BCD edit. Copy.
VHD. Burada gördüğünüz için bize lazım olan GUID gösterilip bunu biz kopyalayacağız ve lazım olan yerlerde koyacağız. Göstereceğim size. BCD edit yine. BCD edit set. Hemen GUID'i biz bir önüne koyuruz. GUID devas VHD partition'de. Bundan sonra yine BCD edit set GUID kompüterimizin GUID'i. Bundan sonra os device VHD VHD D VHD VHD nokta VHD eğer kompüter kayıt almışsa biz bunu mecbur deneyebiliriz. Bunun için biz BCD edit VIF BCD edit set bırak kuytumuzu koyandan sonra detesta on bundan sonra bakarak görebileceğiz kayda alınıp ya almayıp BCD edit. Gördüğünüz gibi öz əməliyyat sistemimizden başka 2 dənə əməliyyat sistemi əlavə olunub. Bu açıq aşkar buradan baxmaq olar. BCD, easy BCD'dən. Gördüğünüz gibi VHD əlavə olunub. Bizim yəni kompüterimiz həmin VHD'dən yüklənə bilər artıq. Hazırdır. Yəni neyinirsə, əvvəlcə VHD'nin yolunu göstərir. Sən VHD'nin içində obraz olmalıdır ki, həmin obrazdan bizim kompüterimiz boot eləyə bilsin. Yəni hard diskdən yox, belə promo VHD'dən onu da boot eləmiş olacaq. Və sonda mən sizə Vim və Vim 2 VHD faylı haqqında danışmaq istəyirəm. Vim VHD skripti bize imkan verir ki biz VHD obrazımızın içerisine Vim file'larımızı yani obrazımızı böyle deyik import edebilirik. Bu arada ben size sonda hemkarım Vahid Qocayev'in videosunu yani montaj edeceğim öz videomu oradan bakıp etrafımda almak alabilirsiniz. Ve bir de ben size VHD virtual VHD offline virtual machine servisinin hakkında danışmak istedim. Hemen offline virtual machine servisi neye göre lazım? Bildiğimiz gibi VHD obrazlar VHD file'ların içinde olan yani disklerin içinde olan obrazlarımız demek offline vəziyyətdə olanda yani sönülü vəziyyətdə olanda bunlar yenileme yani update alabilmirlər. Ona göre
Həmin proqram vasitəsilə biz onların yenilənməsinin, əməliyyat sistemlərinin yenilənməsini təmin edə bilərik. Həmin offline virtual machine servicing-i biz Microsoft-un rəsmi saytından da əldə edə bilərik. Əldə etsən, onun sadə interfeysi var, yəni kitabda da var bu. İnterfeysdən tanış olun. Yəni ki, o qədər də çətin, yəni də bir proses deyil. Yəni burada əlavə və əsas məlumatlar var ki, onun vasitəsiz bir yaşdakı orvazlarınızı, yəni ki, yeniləyə bilərsiniz. Və bir də qaldı VDS-in imiciləri barəsində gələn, yəni ki, inşallah gələn dərsliyimizdə, yəni 7642-də biz VDS-i yükləyəcəyik 2008 serverə. Ondan sonra burada mən sizə qısaca olaraq ya əlavə bir dərs olaraq onu keçəcəm orada. Yəni ki, orada başlayaram. Sağ olun, dərsimizi dinlədiyiniz üçün çox sağ olun və videomuzu YouTube-da like etməyi unutmayın. Diqqətinizə görə minnətdaram. Salam əziz həmkarlar, mən Vahid Qocayev. Bugün sizlərə Windows 7 konfiqurasiyası dərsliyində yer alan Vim2 və HD skripti ilə virtual hard disk yaratmağı və Windows Virtual PC üzərində açılışını göstərəcəm. Səhnəmiz əsasən 2 kompüterdən ibarət olacaq, 03 nömrəli və 01 nömrəli kompüterlər. Yaratdığımız virtual hard diskimizi 01 nömrəli sistemsiz virtual PC-mizə yükləyəcəyik. Virtual PC-mizi Vim2 və HD skripti üzərində CSScript əmrinin köməyi ilə yaradasıyıq. İlk öncə Microsoft-un rəsmi saytından Windows Virtual PC və Vim2 və HD skripti yükləməliyik. Bunlar məndə hazır olduğu üçün bunları mən yükləməyəcəm. Windows Virtual PC Vim2 və HD skripti. Yüklədikdən sonra hər hansı diskimizdə, məndə bu D diskindədir, 2 qovluq yaradırıq və yüklədiyimiz Vim2 və HD skriptini həmin qovluqların yanına yerləşdiririk. VHD qovluğu müvəqqəti olaraq boşdur. Vim qovluğumuz isə hər hansı bir Windows 7 diskindən və yaxud USB-dən Sources papkasında yerləşən Install Vim obrazını yaratdığımız Vim qovluğuna kopyalayırıq. Mən Virtual PC-ni Windows 7 Ultimate üzərində qurmaq istədiyimə görə və Install Vim paketində bir neçə obraz olmasının səbəbi ilə Dism əmrindən istifadə edərək Install Vim paketinin infosuna baxacağım. Windows 7 obrazının neçənci indeksdə olduğunu təyin edəcəm. Bundan ötürü CMD əmrini administratorun adı ilə açırıq. Install Vim paketimizin yolunu yazırıq. Vim papkası Bəli Paketimiz haqqında məlumat gəldi və Windows 7 Ultimate-in 15-ci indeksdə olduğunu görürük. Bunu təyin etdikdən sonra skriptimizin yerləşdiyi diski göstəririk, D diski.
JavaScript emriyle Vim to VHD skriptini işe saldırdık. Burada obrazımız yerleştiği yolu gösterir. Vim kolluğu. Ve az önce tayin ettiğimiz Windows 7 Ultimate indeksinin SKU nömrəsini qeyd edirik. Həmçinin VHD diskimiz harada yer alsın onu göstəririk. Bəli, skriptimiz uğurla işe düşdü. Yükləmə biraz vaxt aldığına görə bu hissəsini kəsəcəm. Obrazımız yaranmaq üzrədir. Gördüyünüz kimi obrazımız haqqında qısa məlumat verilibdir. Bəli, sıfır səhvlə uğurlu VHD obrazımızı yaratdıq, diskimizi yaratdıq. Gəlin baxaq neçə gigabayt həcmində VHD diskimiz yarandı. V diski, VHD qovluğu. Bəli, 6 GB'a yaxın VHD diskimiz yarandı və burada da həmənki DOS sistemində göstərdiyi kimi məlumatlardır. Bəli, indi isə yaratdığımız VHD obrazımızı Microsoft'un rəsmi saytından yüklədiyimiz Windows Virtual PC-də açar. Yeni Virtual PC yaradırıq. RAM-ın həcmini qeyd edirik. Və virtual diskimizin yerləşdiyi yolu göstərir. D diski və HD qovluğu. Və obrazımızı yükləyirik. Bəli, gördüyünüz kimi 01 nömrəli virtual maşınımız hazırdır. Bugünlük dərsimiz bu qədər. Gələn dərslərdə görüşənədək.